Deməli, bu kürəciklərdə bundan qabaqki imtahanlarda da izah verilmişdi. Əsas mahiyyət nədən ibarətdir? 3 dənə kürəcikdir. Bunlar bax bu ştrixlərlə göstərilən yerlər divardır. Gəlib o divarlara dəyib eyni yolu əksinə qayıdırlar. Və bizdən soruşur ki, bu 3 dənə kürəcik ən az neçə saniyədən sonra ikinci dəfə gəlib hamısı bu ikinci xəttin, bax burada bax. İkinci xəttin üzərində olacaq mərkəzləri. Bunu da dedik, tapmağın ən yaxşı yolu nədir? Bunların intervallarının üzərində yazmaq. Ən azı 3 tanəsini yazmalıyıq ki, o arızalığı tamamlaya bilək biz. Birinci kürəcik o buradadır. O burada. Və şərtini də qeyd eləmədim. Digər imtahan suallarını qeyd eləmişəm. Belə idi ki, kürələr 1 saniyə hərəkət edir hər dəfə və gəlib divara dəyib həmin yolu da geriyə qayıdırlar. İndi birinci kürəcik 1 saniyədən sonra o burada olacaq. O bura yazı bir. İkinci saniyədə o kürəcik olacaq burada. Ki bu divara dəyir. Üçüncü saniyədə qayıdır bu bura. Dördüncü saniyədə burada olur. Beşinci saniyədə burada olur. Deməli bunun intervalı belədir. 1, 3, 5. Üç tənəsini yazmaq kifayət edir. Ki digər arızalığı da tamamlaya bilək. İndi baxaq ikinci kürəciyə. Bu buna ikinci kürəcik deyirəm. Bu 1 saniyədən sonra gəlib olur ikinci xəttin üzərində mərkəzi. Yazdım 1. 2 saniyədən sonra o kürəcik olur bu burada. Mərkəzi. 3 saniyədən sonra o kürəcik mərkəzi olur bu 4. xəttin üzərində. 4 saniyədən sonra olur burada. 5 saniyədən sonra olur burada. 6 saniyədən sonra burada. 7 saniyədən sonra burada, 8 saniyədən sonra burada və 9 saniyədən sonra burada olur. 10 saniyədən sonra burada olur. 11-ci saniyədə isə yerə gəlib ikinci xəttin üzərinə düşür. Bunu da yazdı 11. İndi digər kürəcinin də intervalını təyin edəyək. 1 saniyədən sonra olur burada. Yəni ikinci xəttin üzərində. 2 saniyədən sonra bu 1 saniyədən sonra burada olur. 2 saniyədən sonra onun mərkəzi olur burada. 3 saniyədən sonra mərkəzi olur burada. 4 saniyədən sonra mərkəzi olur burada. 5 saniyədən sonra mərkəzi olur burada. 6 saniyədən sonra mərkəzi olur burada. 7 saniyədən sonra mərkəzi olur burada. İndi bizdən də soruşur ki, bunlar ikinci dəfə ən az 2 saniyədən sonra ikinci xəttin gəlib üzərində olurlar. Bunun intervalı 1, 3, 5, 2 artıq. Yəni 7, 9, 11, 13, 15, 17 bu cürünə davam edir. Bunun intervalı 8 artır. Daha sonra isə 2 artır. İndi 8 artacaq. 19, 2 artar 21. Bunun intervalı 4 artır, 2 artır. İndi 4 artacak 11, 2 artacak 13, 4 artacak 17, 2 artacak 19. Bizden de bunu da artırsak bu birincini 19, 19, 2 artır. Hatta 21'e kimi gidebiliriz, devam ettirmek olar. İndi birinci sefer bunlar 1 saniyeden sonra ikinci xəttin üzerinde olurlar. Yani ortak rəqəmlərinə bakıram. Deməli ikinci bunların görüşleri. 11 buradadır, 11 buradadır, 11 de buradadır. Deməli 3, 5, 9, burada 11. Hə, 11 saniyədən sonra bunlar ikinci səfər, ikinci xəttin üzərində olarlar. Belə bir sual var idi, səhv etmirəmsə də B-A kateqoriyasında. D birinci rəqəm üçüncünün 40%-ını, ikinci rəqəm üçüncünün 30%-ını təşkil edir. İkinci rəqəm birincinin neçə faizini təşkil edir? Yazırıq 1, 2, 4, üçüncü rəqəm ədəd. D birinci rəqəm üçüncünün 40%-ını və ya birinci ədəd. Biz üçüncünü 100 götürsək, birinci bunun 40%-ını, yəni 100-ün 40%-i elə 40. İkinci rəqəm üçüncünün 30%-ını. Bu iki, üçüncünün 30%-ni, yəni 100-ün 30%-i elə 30 edir. Deyə belə olan halda ikinci rəqəm birincinin neçə faizini təşkil edir? Yəni 30, 40-ın neçə faizini təşkil edir? Adətən bu tür misallarda
Birinci adı təkinini, ikinci adı təkinə bölüb, yüzə vururuq ki, faizini çıxarda bilək. Bunu da hesablasaq, bununla bu gedir. 100 ilə də 4, 25, 25-i də 3-ə vursaq, 75 faizini təşkil edir.